Hamınızdan ayrı-ayrı salamlaşmışam, görüşmüşəm. Çox sağ olun ki, gəlmişsiniz, buradasınız. Bu zülmə hamı dözənməzdi, siz gəldiniz dözməyə. Təşəkkür edirəm. Başlamamışdan qabaq məlumat xarakterli danışmaq istəyirəm. Bu hələ başlanmış bir şey sayılmır, prosta hələ ki bir istinişmə üçün də belə deyim. Bizim bu işin belə bir yaratdığımız production var, Biz Group Production. Onun elə bir ki, içində bizim Fikir-Mikir layihəmiz var. Fikir-Mikir layihəsində elə bir ki, biz biraz formatı dəyişdik. Bu gün də bizi tək qoymadılar bu layihəni eləmək üçün. Biz özümüz evdə tək qalanda gic-gic hərəkətlər edirik. Belə bir şey deyim. Bunu normalda təklikdə adamdan soruşan danarlar. Amma bunu hamı eləyir. Tualet bizim tək qaldığımız yerdə. Girirlər tualetə. Böyük əməllərini orada göstərirlər. Daha mədəni söz. Son dururlar. Fıranı baxırlar. Gülürsünüzsə, deməli hamımız bunu eləyirsiniz. Baxırlar, şey bu da yəni. Tom da dil Azərbaycanda incə sənət yox deyə. Babam bunu görsəydi fəxr eləyərdi. Üzümə qayıdır, uğraşdı. Tualetə getmə, tualetdən istifadə eləmə bir mədəniyyət kimi yaranır. Tualet özü bir mədəniyyətdir. Aziyatski tualetlər var, Aziyatski, hə? Aziyatskidir, Aziyatskidir. Şəhər uşaqsan, gedirsən rayona, tualet var rayonda. Amma sənin bəlkə də həyatında heç vaxt istifadə eləməmişsənsə, başı zibildir də. Girirsən o tualetə, tualetdən çıxanda popüşündən başqa hər yeri bir yuyub çıxırsan da, başa düşdün necə? Bütün üst baş su, bil ki, duş alıb çıxmışsan, bir dənə bura quru qalıb. Bir dənə ora su çatdırmamısan. Azərbaycanda nimollar tikiləndən sonra pisuarlar oldu tualetdə. Mən pisuar mədəniyyəti qəbul edəmirəm öz payıma. Pisuardan istifadə, nə bilim, mənə çox da normal gəlmir. Biz normalda utancaq adamlar. Yəni 4 dənə pisuar var, 4 dənə kabinka var. 20 nəfər adam əgər kabinkaları gözləyirsə, onun 20-sinin 20-si girmir ki, normalda pisuardan istifadə eləyə bilər. Amma eləmir, 2 nəfər zədə də çox sıx ya xaricilər olur, ya da ki, öz güvəni yerində olan arkadaşlar gəlir pisuardan istifadə edir. Çünki zibil moment. Deyir ki, gəlsən pisuara. Salam əleyküm. Salam əleyküm. Nə ilə qarşılaşacağımı bilmirsən? Utancaq adamlar var, belə şeylər eləyirlər, görməsinlər. Görən görəcək onsuz da. Onun üçün də biz tualetdə, o pişi tualetdə maqa utanan adamlar var, nə mənim də? Adam var ki, tualetdə oturur, gözləyir ki, bir dənə səsküy olsaydı fəaliyyətə başlayardı. Başa düşünün necə? Özünün səsküyü buraxmağa qorxusu var da, başa düşünün necə? Prosta ki, mən belə fikirləşirəm. Dan utanan bir cəmiyyət bəzən utanmamalı olduğu şey tualetdə nə edir? Tualetə girsən ki, kimi görəsən də. Popşimizdən çıxan utanırıq, ağzımızdan çıxan utanmırıq. Bəzən elə ifadələr işlədirik ki, biz o ifadələrdən heç vaxt utanmırıq. Bizim fikrimizin biraz konsepti də belə bir şey üstündədir. Sırf gülməli bir şey yox. Bəzən də bizim cəmiyyətdə nəyi düzəldə bilərik, nə haqqında danışa bilərik, nəyi qurdalaya bilərik o şeydədir. Bir mövzu sən nədir bizim əslində? Biz bu 90-cı, 90, 99-cu il təvəllüdlü uşaqlar əslində çox gözəl dövrdə uşaqlığı yaşamışıq. Çünki müasirliklə həm də müasir olmayan bəzi şeylərin ortasında uşaqlığı yaşamışıq. Misal üçün nədir deyim? İndiki uşaqlar daha çox internetdən istifadə edirsə, bizim istifadə etdiyimiz ən maraqlı şey bizim üçün televiziya idi. O televiziyanın keçən uşaqlar da çoxdur ha. Bu serial söhbətlərinə görə. Kurtlar vadisi gedən ərəfədə hə. Lüboy sinifdə bir dənə Polad var idi, bir dənə Çakır var idi. Söhbətə görə dəyişirdi, 2 dənə Polad, 2 dənə Çakır ola bilirdi. Uşaq tanıyıram. Qardaşının 2 razmer paltosunu geyinib gəlib məktəbə. Hamı yaşayır bu şeyi. Qırış uzun paltonu geyinib girib sinifə. Sinifə yox, hələ məktəbin içində. O məktəbin qabağında zavod direktor dayanır. Özündən asılı olmuyor. O havada səhər elə durub baxır. Səhər yuxudan durub ki, mən Poladam. Məktəbə girəndə zavod yanıb, zavodçu qayıdıb belə eləyib keçib də başa düşünürsünüz. Zavodçu şokunu fikirləşirsiniz. Ağa dəqiq görüm bura. O nə hərəkət edirsən? Çağıranda da şey belə olur. Ağa dəqiq görüm bura. Belə fırandı, çünki Poladdı yaxı başa düşünün gələndə. Allah haqqı şeylə məşək Bir də bizim dövrümüzü körüyən şeylərdən biri də bilirsiniz nə idi? Bunu çox adam yəqin ki yaşayıb. O vaxt WWE Smackdown Azad gedirdi. Çox gec vaxtlarda verilirdi. Baxanlar olub burada aramızda Smackdown Azad. Gecə saat 1-2-də evdə hamı yatıb sən Smackdown'a baxmaq adı ilə durursan. Fikir də odur ya, zid bir fikrin yoxdur. Uşaqsan oturub Smackdown'a baxacaqsan. Açdın, getdi, dalaşdılar, elədilər. Reklam oldusa adam biraz həyecanlanır. Çünki 3 kanal sonra Ren TV-dir. Başa düşdü necə? Evdə hamı yatıb, həyəcan var. Bir dəfə çönüb qapıya tərəf baxırsan. Sakitçilikdir. 2 kanal çördün, amma yenə əsas kanalı hələ çörməmsən də, başa düşdün necə? Həyəcan var. Bir dəfə də fıranı baxırsan, gördün heç kim yoxdur, Ren TV-yə çörürsən. Smackdown yaddan çıxdı qədər. Smackdown qutara-qutara çatdırırsan da, başa düşdün. Smackdown qutara-qutara çatdırırsan. Gözündən hiss elədim ki, nə ediyorsun?